Quduzluq əsasən ev çöl heyvanlarında, xüsusilə də itlərdə rast gəlinən öldürücü virusdur. Heyvanın digər heyvanı dişləməsi yaxud insana hücum etməsi nəticəsində yayılır. İtlərin insan dişləməsinin quduzluqla nəticələnə biləcəyi məlumdur. Bəs görəsən bu virus pişikdən insana keçirmi? Onu görməmişəm. Düzdür, bu itdə işitmişəm quduzluğu, amma pişiklə bağlı işitməmişəm. Xeyr, çünki belə yırtıcı belə bir şey deyil, sadəcə ev işarəti böyüyüb deyə o qədər belə qorxulu bir şey deyil. Yəni sadəcə cırmaqlasına inanmır infeksiya keçsin. Ümumiyyətlə mən ev heyvanlarını çox sevirəm. Düzdür, cırmaqlasa belə, necə deyim, elə çox istəyirsən ki onu, cırmağı belə adamı canı ağrıtmır da. Mütəxəssislər deyirlər ki, bu məsələdə valideynlər çox diqqətli olmalıdır. Uşaqlar pişiklə oynadıqdan sonra belə bu virusa yoluxa bilərlər. Virus çox vaxt heyvanda qabarcıq və gözlə görünməyən kiçik yaralarla müşahidə olunur. Gizli virusu yalnız veterinar təyin edir. Yoluxma təhlükəsindən qorunmaq üçün ev pişiyini peyvəndləmək lazımdır. İnfeksion xəstəliklər keçə bilər. Bunların isə ən təhlükəlisi quduzluqdur. Çünki quduz xəstəliyi qeydə alınanda artıq müalicə olunmaz bir xəstəlikdir. Artıq qeydə alınıbsa. Onun üçün dişlənmə zamanı əgər qan çıxıbsa və hətta cırmaqlama zamanı qan çıxıbsa, yaxınlıqdakı poliklinikaya yaxınlaşıb həkimə göstərmək lazımdır. Quduzluğa qarşı inaktiv vaksin vurulacaq. Bu əgər ki heyvan məlum heyvansa 3 dəfə vurulacaq. Yox, naməlum heyvandırsa, həmin heyvanı bir də görməyəcəksə həmin şəxs, onda 5 dəfə vurulacaq 28 gün ərzində. Heyvanın davranışında və ya hərəkətlərində dəyişikliklər, qorxaqlıq, əsəblik və aqressivlik müşahidə edilə bilər. Quduz heyvanın adətən dişləmək istəyi güclü olur. Bu əlamətləri göstərən heyvanlardan uzaq durmaq, əgər onlarla təmas olubsa, dərhal mütəxəssisə müraciət etmək lazımdır. Digər xəstəliklər də keçə bilər, daha çox torpaq infeksiyaları da keçə bilər. Qurt xəstəlikləri də keçə bilər. Sadə vətəndaş pişiyin quduz olub-olmadığını təyin edir. Quduz vaksini ildə bir dəfə, xəstələnməsin deyə vaksinlər isə ilk dəfə vurulanda iki dəfə, sonrakı illərdə isə bir dəfə təkrarlanmalıdır. Bir il keçdikdən sonra yenə təkrar dişləmə olarsa, təkrar quduz vaksinini vurdurmalıdır. Amma kimsə profilaktik olaraq istəyərsə ki, quduz vaksini vurulsun, ölkəmizdə aparılmır vaksinasiya. Bundan başqa bir insanın bədənində açıq yara varsa və quduz heyvan o nahiyəni yalayarsa, o zamanda quduzluğun keçmə ehtimalı böyükdür. Virusun ilkin əlamətləri qripə bənziyir. Bir neçə gündən sonra ağzın köpüklənməsi, yuxusuzluq, aqressiv davranışlar müşahidə edilir. Nilufər Səlim, Ramil Qoca, Teleseher.